Mən e, Nailah Hünzədə, e, 2015-2016-cı illərdə ABŞ Dövlət Departamentinin e, Fulbright tələbə proqramı vasitəsilə e, Amerikanın Joshdan Universitetinin Hüquq fakültəsində təhsil almışam. E, elə Azərbaycana döndükdən sonram 2016-cı ildən etibarən e, ABŞ Təhsili Azərbaycan Məzunları Siyasətinin üzvüyəm. Həmçinin mən e, vəkil kimi e, Azərbaycan Kasiq fakültələr kolleqiyasının üzvüyəm və özəl məsləhətlərimin birində hüquq şönaş vəzifəsində çalışıram. 2016-cı ildən ƏYA-nın üzvü kimi, mən ƏYA-nın bir çox təşəbbüslərində və layihələrində addı sıravi üzv kimi iştirak etmişəm. Hazırda ə, idarə heyətinə namizədliyimi verməkdə əsas məqsədim bu layihələrə olan töhfəmi biraz daha yüksəklərə qaldırmaq, idarə heyətinin üzvü kimi bu layihələrin birbaşa təşəbbüskarı olmaq və onların formalaşdırılmasında iştirak etməkdir. Bir peşəkar kimi mən artıq 10 ilə yaxın iş təcrübəsinə malikəm və hüquqşünas kimi Dünya Bankının, Avropa İttifaqının, Asiya İnkişaf Bankının və bir sıra bu cür qurumların dəyri milyonlarla ölçülən layihələrində iştirak etmişəm və onlara töhfə vermişəm. Fikirləşirəm ki, mən bu təcrübəmi Amerika məzunlar assosiasiyasına gətirib və Amerika məzunlar assosiasiyasının peşəkar bir təşkilat kimi inkişafında istifadə edə bilərəm. ƏƏ e, idarə heyətinə səsləyirəmsə, növbəti 2 il ərzində mən 3 istiqamət üzrə fəaliyyət göstərmək istərdim. 1. ƏƏ-yə e, daha çox kooperativ strukturlaşdırma gətirmək, yəni ƏƏ-in e, müxtəlif fəaliyyət istiqamətləri və peşə fəaliyyət istiqamətlərini birləşdirəcən komitələrini yaratmaq, ƏƏ-in e, siyasət və prosedurları yaratmaq və müxtəlif üzvlərin, o cümlədən idarə heyəti üzvlərinin passiv öhdəliklərini müəyyən etmək. 2-ci istiqamət kimi fikirləşirəm ki, ƏƏ-in e, çoxlu sayda üzvləri mövcuddur ki, çox parlaq ideyaları var, lakin bu ideyaları Haçı formada layihəyə çəkmək barədə tədərrürlər mövcuddur. Bu problemi aradan qaldırmaq məqsədilə fikirləşirəm ki, EY-in layihə idarəetməsi üzrə ə, proqramını və EY layihə idarəetməsi akademiyasını yaradım. Üçüncü istiqamət kimi mən fikirləşirəm ki, EY-in dövlət və özəl qurumlarında çox yüksək vəzifələrdə çalışan kifayət qədər ə, üzvləri var, lakin bu üzvlər bir çox hallarda EY layihələrindən kənarda qalırlar. Ə əgər idarətə növbə olaramsa, mən bu üzvlərin Aİ-nin təşəbbüslərində iştirakını artırmaq üçün peşəkar layihələrin üzrə daha çox peşəkar layihələrə önəm verməyə çalışacağam. Mənim bu seçkilərdə tərəddüdsüz töhfə sloqanını seçməkdə məqsədim Aİ-siz masına olan xidmətdə qətiyyətimi ifadə etməkdir. Bu səbəbdən də səsizlərim kimi sizlərdən mənə olan etibadınızda heç bir tərəddüd etməməyinizi xahiş edirəm.